Xıdırlı kəndi Ağdamda ilk mərhələdə tikilən yaşayış məntəqələrindən biridir. Rayon mərkəzindən 3 kilometr məsafədə yerləşən kəndin salınması üçün birinci mərhələdə 160 hektar torpaq sahəsi ayrılıb. Ərazi təmizlənəndən sonra tikintiyə başlanılacaq. Yeni qurulan Xıdırlı kəndində 1500 fərdi yaşayış evinin tikintisi planlaşdırılır. Bu kənddə 2 mərhələdə tikiləcək. Birinci mərhələdə 719 fərdi yaşayış evi tikiləcək. Buradakı evlər 2, 3, 4 və 5 otaqdan ibarət olacaq. Birinci mərhələdə inşa olunan fərdi yaşayış evlərinin 263-ü 2 otaqlı, 332-si 3 otaqlı, 121-i 4 otaqlı, 3-ü isə 5 otaqlı olacaq. Hazırki mərhələdə evlərin bir qismində hörgü işləri görülür. Bəzilərində isə evlərin bünövrələri qazılır və beton tökülür. Xıdırlı da digər yaşayış məntəqələri kimi 4 paketdən ibarət olacaq. Birinci əlbəttə ərazinin hamarlaşdırılması, ərazinin inşaat dolantılarının təmizlənməsi, ikinci yaşayış, fərdi yaşayış evlərinin tikintisi, üçüncü faza qeyri yaşayış evlərinin tikintisi, dördüncü fazada kommunikasiya şəbəkələrinin tikintisi və yollar. Əlbəttə ki, bunları bir tip ardıcıllığı ilə düzmüşük və bu şəkildə inşaat işləri davam edəcəkdir. Bugün artıq o SEP'in ikinci fazasında qədəm qoymuşuq. İkinci fazası fərdi yaşayış evlərinin tikintisidir. Buradakı evlər də əsasən bir mərtəbəli, bəzi hallarda iki mərtəbəli, 5 otaqlı mənzillər iki mərtəbəlidir. O, bu şəkildə planlaşdırılıb. Xıdırlının tikintisi Ağdamın digər kəndlərindəkindən fərqlənir və daha çətindir. Evlərin bünövrəsi bəzi hallarda 3-4 metrəyə qədər dərin qazmaq lazım gəlir. Tikintidə də yüksək texnoloji materiallardan istifadə olunacaq. Bəs bunun səbəbi nədir? Bunun səbəbi reliefə baxsanız, bunun bir qismi tökmə torpaqdır. Bunun 2 metrə 20 santimetri, bəzi birinci binada 2 metrə 60 santimetrin aşağı düşməyimin səbəbi bu zonalarda çökən və şişən qruntun olmasıdır. Nəticə etibarilə biz ora düşməyə məcburuq. Ya fundamenti endirməliyik ora, ya da svay tədbirləri görməliyik. Nəzərə alsa ki, svay tədbirlərinin görülməsi inşaatın qiymətini bir az da artıracaqdır, amma bu ora düşmək məcburiyyəti yaranır. Evlərin tikintisindən sonra Xıdırlıda mədəniyyət və əyləncə mərkəzləri, dini, xidmət, komersiya, təhsil və səhiyyə müəssisələri də yaradılacaq. Xıdırlı ilə paralel olaraq hazırda Ağdamın işğaldan azad edilən ərazilərində daha 2 kəndin tikintisi davam edir. Kəngərli və Sarıcağlının. 2026-cı ilin sonuna kimi isə Ağdam şəhərinin 5 məhəlləsinin və cəmi 12 kəndin istifadəyə verilməsi nəzərdə tutulur. Beləliklə də birinci mərhələdə Ağdama 42 min nəfər köçürüləcək. Pərviz İmranoğlu, Elgün Qəmbərov, Kamil Eldaroğlu, ASTV Xəbər.